Avropa tələblərinə uyğun məhsullar istehsal etmək istəyirik. Məqsədimiz Azərbaycanda dayanıqlı kənd təsərrüfatı sistemini yaratmaqdır. Bu barədə kənd təsərrüfat naziri İlham Kərimov məlumat verib. Deyib ki, ötən il Azərbaycanda kənd təsərrüfatı istehsalı 2 dəfə, ixracı isə 11% artıb. Azərbaycanda istehsal olunan məhsullar keyfiyyət baxımından rəqabətə davamlıdır. Nazirin sözlərinə görə 2018-ci ildə Avropa İttifaqı və Azərbaycan arasında kənd təsərrüfatı sahəsində 237 milyon dollarlıq ticarət dövriyyəsi olub. Azərbaycandan Avropa İttifaqı ölkələrinə 48 milyon dollarlıq məhsul ixrac edilib.